Mobil telefonun kamerası vasitəsilə üzərində yazı olan şəkil, kitab və ya başqa cismin üzərinə yaxınlaşdıraraq həmin mətni telefonun yaddaşına həkk edirsiniz. Bu mətn sizin mobil telefonunuza hərif bə hərif qeyd olunur. Quotter adlandırılan bu layihə hələ ki sınaq istifadəsinə buraxılıb. Layihənin müəllifi Orxan Əhmədovun sözlərinə görə, bu mobil proqram daha çox kitab sevərlərin diqqətini cəlb edir. Quotter, yəni sitat paylaşımı proqramı vasitəsilə oxuduğunuz kitabdan maraqlı cümlə və ya sitat seçməklə bir düyməyi sıxmaqla dostlarınızla paylaşa bilərsiniz. Bundan əlavə, mobil proqram vasitəsilə əhatənizdə olan insanların paylaşdığı sitatlara münasibət bildirmək, sitatları bəyənmək, həmçinin kitab və müəllif axtarışları da həyata keçirmək mümkündür. İlk növbədə tətbiq açılandan sonra bu yaşıl düyməyə basılır və kitabdan həmin səhifəsinin şəkli çəkilir. Şəkil çəkildikdən sonra bizə lazım olan yaxşı kitab götürürlər. Ərazi seçilir, haranı ki, biz hansı sitatı götürmək istəyirik bu cür çəkən. Skan düyməsinə basılır və artıq serverə sorğu gedir və həmin növ yazı tekst formatına burada düşürür. Sitat seçiləndən sonra kitabın adı və müəllifi haqqında da məlumat yerləşdirmək olar. Bununla oxucular hansı sitatın hansı kitabdan olduğunu qısa zamanda öyrənmək imkanı əldə edir. Çünki artıq onları Quotter adlı sosial şəbəkə birləşdirəcək. Layihənin əsas məqsədi də budur. İlkin növbədə bunun proqram təminatını hazırlamışıq və hal-hazırda bunun artıq Android və mobil tətbiqi hazırdır. Sadəcə biz onu testlər aparıq və bir neçə şəxslərə artıq vermişik ki, onlar öz istifadə edib fikirlərini bildirsinlər. Layihənin ideyası isə bu kitabdan yaranıb. Azərbaycanda ilk dəfə oxucuların və sifarişçilərin maliyyə dəstəyi hesabına nəşr olunan Kvant kitabının müəllifi Coşqun Kərimov deyir ki, sözü gedən kitabın nəşr olunmasına da məhz bu kitabdakı sitatların sosial şəbəkələrdə paylaşılması oldu. Belə ki, həmin sitatlar oxucuların diqqətini cəlb edib və bir müddətdən sonra müəllifə bu kitabın sifarişi ilə bağlı 400-dən çox müraciət daxil olub. Bundan sonra Coşqun Kərimov sitatların sosial şəbəkə istifadəçilərinin nə qədər böyük marağına səbəb olduğunun şahidi olub və bununla bağlı ideyaya təklif edib. Və dostum Orxandan soruşdum ki, bu texniki mümkündürmü belə bir tətbiqi və yaxud belə bir proqramı yaratmaq ki, orada kitablardan oxuduğumuz hər hansı bir sitatları biz yığa bilək, onları idarə edə bilək və anında paylaşa bilək. Əlbəttə ki, Orxan və komandası bu məsələni araşdırdı və nəticə olaraq hal-hazırda Quotter mobil tətbiqi Azərbaycanda yəni yavaş-yavaş tanınmağa başlayır və inanıram ki, tez bir zamanda dünyaya da öz səsimizi duyuracaq. Layihəçilər Quotter mobil tətbiqinin web səhifəsini də yaradıb. Gələcəkdə bu layihənin Amerika Birləşmiş Ştatlarında qeydiyyatdan keçirmək və fərdi şirkətin yaradılması nəzərdə tutulur. Çünki dünyada kitab oxucularının sayının təxminən 30% məhz Amerika Birləşmiş Ştatlarının payına düşür. Üstəlik layihənin inkişafı üçün investor cəlb etmək məqsədi ilə proqram yaradıcıları beynəlxalq standartlara cavab verən şirkət yaratmalıdır. Qeyd edək ki, Quotter layihəsi Yeni Fikir 2016 müsabiqəsində birinci yerə layiq görülüb. Doğrudan əhsən, təsirləndim. Düzdür, Twitterdən ilhamlanma var burada, amma hər halda nəzərə alsaq ki, o stat paylaşmaq meyilləri çox güclüdür və bu stat paylaşılan zaman birbaşa müəllifin, ondan sonra hardan götürüldüyü kitabı nəzərə alaraq bunu deyirəm, vurğulanarsa, həm də kitab oxuma nöqtəyi nəzərindən böyük iş görə bilərlər.